5. Ölümcül zəhər. İkinci cavab. Özgürsüz sizə. Necə şərəfsiz, insansız siz. Mənim həyatım gözü rədd olsun düşmən. Həyatlarını pula görə satıb deyişən. Allah onları layiqli pilləyə salsın. Qoy dərdləri artıq özlərinə qalsın. Keç yuxarı başda otur. Hörmət gör özünü say lotu. Səni kim adam saydı ki belə düşünəsən? Kim suayına layiq ol, hələ nəsən? Qonşu paxıl olsa da çəpər çəkmək bağa. Xeyrxah insanların gücü çatar bağları onlardan qorumağa. Qabağınızı papaq qoyun, qurduğunuz hilə oyun. Qabağınızı papaq qoyun, yoxsa olacaqdır sonu müharibə. Müharibə. Sizə qarşı söz bol, seçdi zəri öz yol. Fərq etməz, ziyan bitməz, kol həyat səni əzməz. Vazilinsiz. Çək, çək bu gecə ayıldı gerçək. Əkdiyin qara dikandan düşdü ləçək. Soldu, oldu, dolu, nol fazla ləçək. Ləçər arvadınla, malımdan ərçək. Yeah, yeah. Gözümə görməsən, gözümə görməsən. Yeah, yeah. Özünə ölməsən, özünə öyünməsən. Hazırlayıb boxlu leşini qurda yem edərəm. İstəsən la bütün söhbətdə sonacan gedərəm. Şuatım adam olub harın tun qaldırasan. Qan bum bilet bu dərəncədə qudurasan. İstəməzdim sizin haqqınızda nəsə yazım. Sadəcə albomda yer doldurmaq lazım. Yada salmazdım, sadəcə susaydız. Beyni dolsa da kənarda qalsaydız. Beynə sal, hala zəhmət hala lani qurmuşam. Budur yolum, mataş otun adam olmamışam. Sözü bir dəfə deyirəm, haqqım eyiləm. Olmamışam, olmayacam, sənə qul deyiləm. Bir dəfəli yadda saxla, sənə qul deyiləm. Düz dur, göz aç, düz tut, düz bax. Vəsiyyətdə bəyan edin, bəd bax, xalca. Son qəhbi son əməl edilmir sizə halal. Çünki yoxdur sizdə qram belə amal. Kəmal yadına sal, bu bir dəmdir, qəmə həmdəmdir. Çünki baxılın yorun cəhənnəmdir. Öz barınızdır, demək mənləndir. Axı baxılın yolu cəhənnəmdir. Məni məhkəməyə verən namus miskili. Yeyin iki balamın zadını özü də tərcili. Yaşadığında kədər, barış olmacaq, bilin ölənə qədər. Qiyamət günü olacaq, növbəti etap. Ona görə siçan tək açıb özünə yer tap. Cadugər maşinik, elə bilirsən bilmirik. Tərəddüdlərini yaddaşdan silmirik. Gəzdiklərini çox yaxşı tanıyırıq. Necə şərəfsiz, iblis əmələrinə qınayırıq. Səni mən hələ çox yıxacam. Sənin hələ axırına çıxacam. Qaç gizlən, üz qarası əslə. Yada satılmış əlaqəsi kəslən. Paxıllıq hər bir insanı bulaşdıra biləcək mənfi xüsusiyyətdir. Xəbisliyidir. İnsanlar bir şəxsdə eyib tapmadıqda ona qarşı olan həsəd və düşmənçilikləri onları qalib gələr və o şəxsdə eyiblər ortaya çıxararlar.